İndi yollanırıq Ağcabədiyə. Ağcabədidə Əmranı xatırlayırsınız, gənc oğlan öldürüldü öz əmsi oğlu tərəfindən. Nə baş verdi, təfərrüatlı bilənlər var, onsuz da YouTube-da da var. İki nəfər bilirsiniz, həbs olunmamışdı, sağ olsun baş prokurorluğumuz. Məsələ ictimailəşəndən sonra dərhal reaksiya verdilər ki, mən yenə də sözümdə qalıram ki, heç vaxt mümkün deyil ki, əcdaha boyda bir oğlanı, bir nəfər ağzını, əlini, qolunu bağlasın, öldürsün və araşdırma getdi. Neysə, çox qayıtmayaq o söhbətə və həmin adamlar da həbs olundu. Lakin şahidin danışığı var, açıqlaması var. Hadisə şahidi telemekanda ilk dəfə xəbər adamında danışır. Baxaq. Qasımov Namik, İsrafil oğlu. Namik, sən Rafiqin həm əmsi olsan. Hər ikisinin mən əmsi. Həm də Əmranın əmsi olsan. Hər ikisinin əmsi oğluyam. Həm də ki, böyük əmsi oğluyam. Əmran necə bir oğlan olub? Əmran yaxşı oğlan olub. Yəni, belə yaxşı cavan olub, yaxşı şey olub. Rafiq də gənan kimi. Çox mehriban olublar. Rafiq nə işləyirdi? Rafiq qəssəv idi özü. Malqara saxlayırdı. Yəni, aralar çox yaxşı idi. Mehriban idilər. Nətər dərək, qardaş kimi idilər. Qardaşına qoyulmayan hürməti, yəni Rafiq ona qoyurdu. Əmrana qoyurdu. 28-ci. Aprelin. Aprelin 28-ci. Evimdə idim, üzr istəyirəm. Az yaşlı uşaqlarım var mənim. Bir qız, bir oğlan. Onlarla evdə idim, Eldəniz mənə zəng edirdi. Eldəniz də həm yeznədi, həm də ki, yeznəlikdən də əlavə qohumluydu. Yeznə, yəni Rafiqin yeznəsi və batısının əri. Onunla da alver eləyirdim, yəni malqara alverib, bax beləsinə, təsarifatla. Mən də bununla şərik edim, bir yerdə işləyirdim. Mən zəng elədi ki, haradasan? Dedim ki, evdə. Dedi ki, barıdan tullan, tez gəl Rafiqilə. Hasarı aş gəl. Hasarı aş gəl. Mən də dedim ki... Yaxındır da evinizdə? Hə, yaxındır. Mən də dedim ki, xeyirdir mi? Mənim orada, yəni Allah bütün ölənlərin hamısına rəhmət eləsin, orada anam dünyasını dəyişmişdi təzikdən. Yəni, toya getdiyi yerdə orada bir anlıq özüm pis eləyib, yıxılmışdı. Mən də o qapıya elə bir girən ki, getmirdim. Onların iki dənə darabazası var. Biri malta olası, biri ev aid olan bir şeydir. Nəsə, getdim ora, dedim, xeyirdir mi? Mən də xeyir, yəni nəzərində belə gedirdim ki, Yəni, mal cəhətdən də, yəni, mal gətirib şərikdir, yaqın bunu sözü bir yerə qoyub, kiməsə satmağa dərən şərikliyi ona görə. Mən də xeyir oldu ona görə yürüdüm. Yürəndə ara qapıdan Eldəniz mənə əl elədi ki, gə bura. Mən də gələndə gəldim, mənə dedi ki, buna bax. Kim vardı həyətdə? Həyətdə Eldəniz, bunların yeznəsi. Sonra kimlər var idi? Ondan sonra Tofiq idi, əmmə oğlu. O da bir əminiz oldu. Hə, o da Rafiqin qardaşdır, böyük qardaşdır. Rafiq idi. O da yaxında qalır? Yox, o elə bir təzə məhlədə qalırdı, aralıdır. Amma gəlmişdi orada. Gəlmişdi, yəni ata evidir də ora. Orların ata evidir. Orada biri Eldəniz idi, bir Tofiq idi, bir Rafiq idi, bir də Türkan idi, bir də Eldən idi. Anası. Anası. Gəldim. İmamqulu bəy yox idi. İmamqulu yadı, heç kəs yox idi, bunlar idi, bir də Türkan idi. Evə daxil oldu. Türkan hansı vəziyyətdə idi? Türkan pis vəziyyətdə idi. Ağlayırdı. Ağlayırdı. Saçını da kəsmişdilər. Saçını yanı görməmişdim də. Amma kəsiliydi. İndi onu sonradan mən ona fikir verməm. Mən əmmə oğluna fikir verdim. Yəni, saçı başı dağınıq, yəni üst baş bərbat gündə idi də. Rafiqin. Yox, qızın. Qızın. Qızın üstü bərbat gündə idi. Mənə dedi ki, mən də gəldim. Əmran hansı vəziyyətdə idi? Əmran da əli bağlı. Bildim, arxada yoxsa göstərə bilərsən? Yox, yox, beləsənə. Nə ilə bağlanmışdı? Kəndir ilə bağlanmışdı. Kəndir ilə, yəni qalın kəndir idi yoxsa? Qalın kəndir idi, yumuşaq kəndir idi, qalın idi. Bu kəndir ola bilərdim onların öz evlərində? Tam səmimi, yəni malqara işinə məşğul olmuş bu ayrı məsələ, amma o kəndirdən görmüşdünmü onlarda? Yox, görməmişəm. Birinci dəfə idi görür. Hə, birinci səfər idi. Bəs ayağı? Ayağı da gənə, bu vəziyyətdə bax beləsinə. Yenə kəndirdə? Gənə kəndirdə. Kəndir bir-birinə bağlı idi əlinə, yoxsa orada ayrı idi əlinə? Yox, addenli idi. Orada ayrı-ayrı idi. Hə, əldə addenli idi. Bəs ağızda? Ağızda heç nə yox idi. Danışa bilmir. Hə, də, yəni, ölü vəziyyətində idi. Can verirdi mi, yoxsa... Yox, ölü. Xırıldayırdı mı? Yox, elə xırıldayırdı, yəni o ölü vəziyyətində idi, ölü nətər olur. Sən yaxınlaşdın? Hə, mən yaxınlaşdım, bunlara dedim ki, nə, bu ölüb. Bu ölüb, təcrüblənmədi məsələn, oğluna nə olur? Hə, də təcrüblən. Sonra buna baxdım. Yox, sən gəldin ha, gördün yerdə bir əmin oğulda, necə hisslər keçirdi, nə hisslər keçirdi, hadisədən xəbərin yox idi. Sən səmimidir, əvvəllər işitmişdin mi belə bir söhbətdə? Yəni, sənin çarpaq tam səmimi.
Ola bilər mi əvvəllər bir neçə gün əvvəl, üç gün əvvəl sənə belə bir şübhəli məqamlar desinlər, amma səmimi? Yox, yox. Rafiq deyə bilər, dedim mi, şübhələnmişəm arvadından, Əmrandan? Yox, mən heç bir... Niyə birdən belə səni çağırsınlar? Mən eldəniz çağırıb, zəng eləyib çağırıb. Niyə eldəniz birdən? Yəni, bu qədər əmi oğlu ola ola səni niyə çağırdılar? Ha, mən çağırdım, mən də elə başa düşdüm ki, elə başa düşdüm ki, yəni bunu bir yerdə tuturlar. Əmran da paltarı pis gündə idi. Əmran əynində nə var idi? Əmran əynində bir dənə cins var idi, bir dənə qıyılı əhqaf var idi, bir də kofta var idi. Kofta. Ha, kofta. O da elə bir günə ki, onun paltarı nə cür idisə, onunki də elə idi. Yəni, bərbat gündə. Elə bir şey dalaşıblar və bu formada. Mən o vəziyyətdə bir anlıq keylədim, şoka düşdüm. Gördün, Əmran yerdə o formada hansı reaksiyamı verdin? Yəni, qışqırdın mı, səs elədin mi, yoxsa elə adi qarşıladın? Yox, girdim, şoka düşdüm bir anlıq. Anam orada elə dünyasını dəyişib, orada iki dənə patez qapısı var. Elə bilirəm ki, birində anam elə dünyasını dəyişib, ora gedib getmirdim də, yəni elə gedəndə canlanır, pis təsir eləyirdi. O birinci patez qapısında, bu da ikinci patez qapısında, evin altında. Belə gedəndə heç onları görməmişdən, mən özüm orada özümü pis hiss elədim ki, mən niyə çağırırsam bura? Yəni, mən ona xeyir demişəm, bu, mən xeyir bilib Malqara sarsında mən yürmüşəm Toluya tərəf. Toluya tərəf yürdüyüm yerdə əl eləyir ki, bura gəl, bunları gəl, gör. Hə, gördün yerdə, şoka düşdüm. Hə, şoka düşdüm bu vəziyyətdə. Dedim ki, nə, bu şok vəziyyətində qaldım. Nəysə, telefonu çıxdım, evdən çıxıb, mağaranın altına çıxandı, əlimi telefonuna götürəndə, eldən zəlimindən telefonu aldı. Dedim, niyə sən telefonu? Dedim ki, polisə xəbər verəcəm. Dedi, xəbər vermişik. Dedi, sonra kimə zəng eləyirsə? Əmi də burada yox idi, İmran və Əmran böyük qardaşı. Zəng eləyirdim ki, İmran açın də əmmə vəzidə, əmmə Moskvadadır, İmran buradadır. İmrana zəng eləyəm, ikinci səfər İmrana zəng eləyəm. O da telefonu vermədim, eldən oldum, mən oldum, eldəniz oldu, ulan yeznəsi. Mən götdə apardı, bilmirəm hara aparır, şok vəziyyətində mən bilmirəm hara aparır. Siz gedirsiniz, amma yerdə qalır. Ha, Əmran yerdə qalır, mən bilmirəm hara aparırlar. Hansı maşın idi? Priora, mən bilmirəm ki, Priora... Kimin idi o Priora? Priora Tofkin idi. Tofkin. Ha, o İrafqın qardaşının, o bir sənim oğlunun. Ha, mən bilmirəm mənə hara aparırlar. Soruşmursan da? Soruşmuram da. Kim mənə hara aparırsan, tam özümə gələ bilmirəm. Özümə bir də baxdım ki, mən gəldim Əmimgilə. Əmimgilə Manqul Əmimgilə. Əmimgilə gələndə mən də götdüm, əfsərə zəng elədim. Manqul. Bir dəqiqə. Hadisə baş verib Rafiqin evində, düzdür. Ha. İmamqul bəy ayrı qalır. Ha. Ora apardılar sizi. Üçünüz getdiniz. Ha. Kimi gördünüz orada? Orada getdim, əmmi gördüm, işdən gəlirdi. İmamqulu. Ha, ot bağlayır, o təsərrüfatla da, o ot presi belə. O işdən gəlirdi. Bir də ki, əmmi oğlun yoldaşını gördüm, bir də əmmi qızını gördüm. Nə dedilər orada? Heç nə, elə oğullara, heç mən elə dərinliyinə getmədim, getdim bağa, qaçdım bağa. Qaçdınız? Ha, mən qaçdım bağa, bağa qaçdım, götdüm əfsərə zəng elədim, mama oğluna. Telefonda, hə, bilmim oğluna. Telefonda onun nömrəsindən danışıb eləyirdim deyin, elə o idi. Onu götdüm, zəng elədim ki, bəs belə-belə. Bəs, axı, bunlar sənə deməmişdilər, axı, belə bir şey olubca. Sən biraz əvvəl dedin ki, mənə deyilmədi. Tutmuşuq. Deyilməyib, mən evdə öz-özümdən bu... Niyə öz-özündən çıxartdın o sözü? Bək, gəlib elə görmüşəm axı. Deməli, sənə deyiblər də, əvvəllə bir neçə gün əvvəl bu şübhəni deyiblər sənə, bəlkə yox, deyiblər. Mən gəlib evdə görmüşəm axı, evdə görmüşəm, bunların ikisində, birinin əli bağlı. Özündən yozdun ki, yəqin belə olur. Hə, da bir sonradan bizə... Nə zamansa şübhələnməmişdin bunların danışlarından? Yox, heç birisindən, heç birisindən. Zəng elədin, danışdın, sonra çıxdın oradan, ha? Hə, yox, mən oradan çıxırdım, əmmə oğlu gəldi, İmran. Adı, İmran. Əfsər gəldi, gələn də bibim də gəldi, bu bibim. Kamran əmin yolu. Hə, o da gəldi, otduq bunların maşınına. Gəldik Rafiqilə, gələndə gəldik ki, polisdir, bizdə skorudur, bizlə eyni çatdı. Yəni, mənim oraya gedib gəlməyib, 20 dəqiqə vaxt çəkmədi, elə geydi. Gəldi, elə skorudur, gəlir çatanda çatırışı baxdı, dedi ki, geçdi. Eldənizlə, Tofiqlə, bax bu müddət ərzində, bax bunlar efirə gələndə kimi, bir söhbət nə olubmu səmimi? Yəni, yenə də eyni fikirlərində qalırdılarmı biz bunu xoş olmayan hərəkətə görə eləmişik, daha doğrusu Rafiq eləyib? Dedi ki, mən sonradan da, bunlar çöldə olanda mən bundan soruşdum, əmmə oğludur da, Tofiq.
O da Yezne'dir. Ben Yezne'nin hele bir hele derinliğine gitmediyim. Ama Tofik'in hele bir hayatta kaldık da aramızda zavallı. Ben dedim ki ama oğlum böyle böyle. Ama o da dedi ki ama oğlum bizim onu yani öldürmeye fikrimiz olmuyor. Yani bes nece oldu? Diğer onu Rafik eledi. Dedi ki onu Rafik eleyip. Rafik'in hele bir tepeteç. Özel söhbət edib. Biz Aralda olmuşuz. Bu günə kimi, daha doğrusu efirə kimi, bir nəfər dediyimiz kimi Rafiq tutulmuşdu. Sən inanırdın mı o vaxtda Əmranı bir nəfər əlin qolunu bağlayıb gətirər? İnanırsan mı, Əmran elə bir cansız, yəni elə bir hərəkətsiz bir oğlan idi mi? Yox, Rafiq də özü canlıdır. Rafiq də bayağı boydu, Əmran da. Amma Rafiq kimi Əmran bayağı boy ola bilməz. Yəni bayağı boyluğuna qalsa, yekəliyinə qalsa Rafiq onunla yekədir, bayağı boydu. Əmran da pisdir. Lüdü də, yəni bir nəfərin işi deyil də bu. O, mən, valla, mən orada olmamışam. Vətəndaş olaraq düşünürsən mi bunu? Mən düşünürüm ki, əlbəttə ki, bir insan öz-özün ən azından bir müdafiə eləyə bilər də. Yəni. Allah rəhmət eləsin. Təbii ki, hər ikisi də sənin əmin oğlundur. Hər ikisi mənim əzizimdir, hər ikisi mənim yaxınımdır. Yəni, heç birisi ilə mənim nə düşmançılığım yox, nə də onların olmayıb. Yəni, yenə deyirəm, kimsə deyə bilər, amma mən onların ikisindən, Rafiqlə, Əmranın, yəni, qardaş kim olublar. Yəni bunu mən demirəm, yəni bütün kəndində yaşayan cavanı, yaşlısı, qocası hamısı bir üçün onlar nə cür mehriban olublar. Əmranla Rafiq. Bəs orada Eldənə xanımı da gördün sən. Hə. Hadisə yerində. Həqiqətən də o Əmrana nəsə bir su ilə burnuna tökməklə falan. O neynirdi orada Əmranın meydini? Yox, Əmran meydini o heç nə eləməyib. Nə orada Rafiq eləyib, nə Tofiq, nə Eldənə. Yəni o söhbət o Rafiqin, Tofiqin kənar hərəkətlərinə getmir. Yerdə olanda yerdə o meydinə heç nə. Su məsələsini kim çıxardı ortaya ki, can verəndə gətirib su töküblər üstünə ki? On qız deyir. Qız deyir. Qız deyir. Bəlkə sən gəlməyəndə kimi olub belə bir hal? Mən onu görməmişəm. Görməmişəm. Yəni görməmişəm. Yəni mən elə bir girən ki, mən bibimlə, mən ara qapıdan girəndə bibimlə mən onu padez qapısından gördüm ki, keçdi, getdi qıza tərəf. Düşünmürəm ki, bu elə cümlədir ki, indi oxuyursan, indi oxu da belə cümlə. Bunu kimsə sonradan çıxarsın. Başqa söz çıxarda bilərdilər, məsələn ki, elə suyu tökürdü, deyir də sənin anan belə olsun, filan ki. Amma sırf o cümlələrin işlədilməsi ancaq gerçək olanda işlədilə bilər. Yəqin sən olmamısan orada. Mən olmamışam, mən olduğumu onu görmüşəm, yəni mən nə tərəf. Yəni orada elə bir girən ki, bibim mən girəndə otağa daxil olanda evin altına, iki mərtəbə evdir də, yəni altında, birinci mərtəbədə mən içəri, mən Eldəniz göstərəndə, yəni bibim elə bir girən ki, Əmran tərəfdə döyürdü, qıza tərəf getdi. Yəni Əmrana tərəf heç nə, onun əlində nə qayç olub, nə iskoş olub, nə su olub, nə... Yəni, heç nə görməmişəm. Rafiqə döyüb Türkanı, təqqir eləyib, Tofiq də gənə də.